Azərbaycan Respublikasında 28 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. 59 nəfər müalicə olunaraq sağalıb və evə buraxılıb. Nazirlər kabineti yanında operativ qərargahdan verilən məlumata görə, hazırki dövrdə ölkəmizdə 1645 nəfərin koronavirus infeksiyasına yoluxması faktı müəyyən edilib. Onlardan 1139 nəfər müalicə olunaraq sağalıb 21 nəfər vəfat edib. 485 nəfərin xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 18 nəfərin vəziyyəti ağır, 25 nəfərin vəziyyəti orta ağır qiymətləndirilir. Digərlərin səhhəti stabildir.